Azərbaycanın tanınmış diktoru, əməkdar artist Tamilla Ələkbərova sənəti məhv etməyə çalışan aparıcı və müğənniləri tənqid etdi. Belə insanlar elədikləri hərəkətlərinə görə peşman olacaqlar. Tamilla xanım deyir, Valla, mənim heç nəyim olmayıb. Nə villam, nə bahalı maşınım, nə də dəbdəbələ həyatım. Amma yenə də kasıbların yanından keçəndə onlarla nəyimi isə bölüşmək istəyirəm. Əvvəllər tərbiyə, mədəniyyət, efir davranışı var idi. Bayağı verişlər yox idi. İndi niyə hər cür məhşət problemləri televiziyalarda nümayiş olunmalıdır? Axı, niyə? Tamilla xanım deyir, biz işləyən dövrdə heç nə qazanmadıq, heç həvəsində də olmadıq. Azacıq yaşayışımız var idi, bu bizi qani edirdi. Yenə deyirəm, evlərdə olan sirlər niyə televiziyalarda təmtəraqlı şəkildə paylaşılmalıdır? Axı, bu kimin nəyinə lazımdır? Belə problemlər ailə sirləridir. Bunları açmaq olmaz. Həm də bunlar çox pis örnəkdir. Belə gerizəkalı insanlar televiziyalarda nümayiş olunmaqla biz necə irəli gedə bilərik? Bəli, bu sözlər tanınmış diktorumuz, bir zamanların çox gözəl diktoru olan və bu gün də sevilən Tamilla Ələkbərovanın dilindən deyilən sözlərdir. Daha ətraflı növbəti videomuzda. 5 il televiziyada işlədim. Nə maşın qazandım, nə villa qazandım, nə bağ qazandım. Heç nə. 2 otaqlı ev ondakı yoldaşımın işindən verdilər ona. Heç nə qazanmadıq, heç nə də gözləmirəm mən. Amma hörmətiniz var. Sizi görəndə necə yanaşırlar, bəli, necə qarşılayırlar. Bəli, o var. Önəmli olan bu deyilmi bəzi hallarda? Bəzi hallarda bəli. Nəyin pişmançılığını yaşayırsınız? Zamirçka qızım, qurban olum sənə. Mən heç vaxtı, bəlkə öyünmək də istəmirəm. Heç vaxtı heç nəyin peşmançılığını çəkməmişəm. Nə eləmişəmsə, düzgün eləmişəm. Ümumiyyətlə, sizin dövrün məşhurları ilə bugünkü məşhurlar arasında və yaxud da sizin dövrün diktorları, bugünkü dövrün artıq aparıcıları deyək, amma tamam fərqli-fərqli anlayışlardır. Bəli. Diktorlar bir də olmayacaq, bir də bu həyata gəlməyəcəklər. Bəli. Mən sonuncu diktor özümü hesab edirəm, çünki düzgün. Məndən sonra artıq aparıcılar gəldi. Bəli, və mən sizdən öyrəndim bunu. Və bizimlə də bitdi bu. Artıq hər kəs aparıcılıqla məşğuldur. Bəli. Bax, fərq nədir? Həm yaşam tərzlərində, həm istəklərində, həm qazanclarında. Siz nələri istəməmişsiniz, amma bugün aparıcılar, can atırlar ona. Pisdir, yaxşıdır bu. Fərqi varmı? Nələri itirib, nəyi qazanırsan? Fərq var. Bir də deyim sizə, mən hamıya şamil etmək istəmirəm. Bəli. Elə aparıcılar var ki, həm gözəl aparıcıdır, o aparıcılıq işindən hardasa istifadə eləsə də azca eləyir. Amma bəzilərində o ambisiya sözü var, tərcüməsi var o sözü. Belə məqsəd qoyurlar. Bəli, məqsədli şəkildə. Ki, mən ona çatmalıyam. Oldu da, olmadı, o da. Nə yolla olur olsun. Olsun, ay sağ ol. Bax, onu mən başa düşmürəm. Nələrini itirirlər həmin insanlar? Zəmanə dəyişmir. Bayaq mən sizə dedim də, insanlar dəyişib. Bəlkə illər keçəcək, onlar peşman olacaqlar elədikləri hərəkətlərdən. Ola bilsin də heç peşman olmayacaqlar. Çünki biz işləyən dövrdə, mən yenə də deyirəm, biz heç nə qazanmadıq. Özdə heç məqsəd də yox idi ki, ay maşınım olsun. Çünki yoldaşımın maşını var idi, ondan istifadə eləyirdim. Ay mənim bağım olsun, ay mənim nə bilim villam olsun. Heç vaxtı o barədə düşünmürdük. O yaxşı bir söz var. Başımın üstündə damım var. Yeməyə nəyimsə var. Heç vaxtı başımdan artıq heç nə istəməmişəm. Gedəndə nə aparırıq özümüzlə? Heç nə. Bax, nəyin davasını edirik bəs? Ay sağ ol. Onu elə adamlara şamil etmək olar ki, kim? Ay var dövlət, ay pul, ay xəzinə. A, pulum var, nə olar, bölüş də o qədər kasıblar var ki. İnanın, bir dənə kasıbın yanından mən demirəm ki, mən milyonçuyam. Keçə bilmirəm. 10 manat pulum var, bölüşürəm. Sizin bir fikriniz var ki, efir güzgüdür. Bugün biz efirdə nəyi görürük? Nəyi görmək istəyirik? Görmək istəyirik, amma görmürük axı istədiklərimizi.
Nə göstəririk? Güzgüyə baxırıq, nə görürük orada? Özümüzü görə bilirikmi? Qızım savaşır ki, ay mama, ürəyin ağrıyır, onsuz da xəstəsən. Niyə baxırsan bu ürək ağrıdıcı verilişlərə? Kimsə itib, kimsə qaçıb, kimsə nə? Bax, deyirəm ki, o rusların bir yaxşı sözü var, bizim də var. Нельзя выносить ссор из избы. Evinin içindən söz söhbəti davanı bayıra çıxartmaq Ay, olmaz. Ay sağ ol, olmaz. Bugün nəinki qonşular, yəni milyonlar izləyir həmin o problemləri və problemlər də özünüz də görürsünüz ki, hansı problemlərdir. Qadının xəyanətini ər çıxıb Ay, efirdə danışma bilərmi? Xeyr, olmaz. Bəs niyə danışırlar? Nə qazanırlar? Nə əldə eləyirlər? Kim yaxşı deyəcək o kişiyə? Mən bilmirəm. Onlar yəqin ki, çox üzr istəyirəm. Heç kimin xətrinə dəymək istəmirəm. Amma geri zəkalı insanlardır. Mən onların yerinə cavab verə bilmərəm. Arvad evdən qaçır, 3 dənə uşağını qoyur. 16 yaşında qız qaçır evdən, ana axtarır onu, sonra gəlir, imtina eləyir qızından. O birisi əri başqa arvadı gətirir. Müsibətdir. Deyiləsi deyil. Biz bunlardan ibarətiyimi? Mən, bax, ona çox o günlərə qayıtmaq istəyirəm ona görə ki, tərbiyə var idi, efir mədəniyyəti var idi, dil qabiliyyəti var idi, efir davranışı var idi. İndi onlar yoxdur. Tamila xanım, evdə güzgüyə baxanda nə hiss eləyirsiniz? Baxıram ki, yaşlaşıram, amma yenə də təəssüf etmirəm. Çünki hər dövrün öz gözəlliyi var. Əsas odur ki, ürəyin təmiz olsun. İnsanları gülər üzlə qarşıla, gülər üzlə yola sal. Bacarırsansa əl tut, bacarmırsansa pislik eləmə. Lağa qoyma heç kimi. Bax, o çox böyük günahdır.